Ötən gün Xətai ərazisində baş verən yanğında Azərbaycan Dillər Universitetinin müəllimi vəfat edib. Biqaz xəbər verir ki, bu barədə News24 AZA adının İctimaiyyətlə Əlaqələr və Yaradıcılıq Şöbəsinin müdiri Cavid Zeynallı bildirib. Onun sözlərinə görə Tərcümə Fakültəsinin Xarici Dillər Kafedrasının müəllimi Leyla Manafova dünən evində baş vermiş yanğın zamanı həyatını itirib. Bildirilir ki, Xətai rayonunda baş verən yanğın elə onların evindən başlayıb. Müəllimə yanğın vaxtı eyvana çıxıb, ayağı sürüşərək ikinci mərtəbədən yıxılıb. Bu barədə əlavə məlumatım yoxdur. Sadəcə bildirilir ki, həyat yoldaşı xilas edicilər tərəfindən xilas edilib. Mətbuat katibi koronavirusla əlaqədar yas mərasimində iştirak edə bilmədiklərini də vurğulayıb. Elə bir vəziyyətdir ki, hüzur yerində iştirak da edə bilmirik. İş yoldaşlarının iştirakına icazə verilmir. Universitetimizin rəhbərliyi kollektivi adından başsağlığı veririk. Allah rəhmət eləsin. Allah yaxınlarına səbir versin.